mən bax burada da yaşayıram, vəziyyətim çox pisdir. Heç kim də baxıb eləmir. Mən də prezidentimizdən xahiş edirəm ki... Kanalımıza müraciət edən Tağı və İrbaba İrza qızı bildirir ki, onun evinin baxımsız vəziyyətdə olduğunu, evdə tək yaşadığını, evinin uçub dağıldığını deyir. Məsələ ilə bağlı ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət etsə də, onların məktubuna Sabunçu bələdiyyəsindən cavab gəlib. Bələdiyyə isə 20 manat verə biləcəyini, bundan artıq pulları olmadığını dediklərini deyir şikayətçi. Məsələ ilə bağlı adı çəkilən qurumların da mövqeyini işıqlandırmağa hazırıq. Mən Tağıyev İrbaba İrza qızı 1948-ci ildənəm. Mən bax burada da yaşayıram, vəziyyətim çox pisdir. Ona görə ki, divarlar nəmlikdən uçur, ondan sonra mən yayı, qışı bayırda qabıyıram. Pollarım batır, heç kim də baxıb eləmir. Mən də prezidentimizdən xahiş edirəm ki, mənə heç olmasa tək qadına, mənə kömək eləsin, qurban olmuş elə. Evdən nələr çıxmır, əvi qoysan pollar batır, ondan sonra qazda qaz gəlmir, kanalizasiyam yoxdur, ondan sonra pəncərələrim yoxdur, qapı taxta qapıdır, biri vursa qalacam beləncədə. Bu bizim evimizin halıdır. Özüm sağlıqsa yaşayıram. Neçə dənə orqanlara müraciət eləmişəm, heç kim baxmayıb. Cənab prezidentimizə də məktub yazmışam. Bizim yönəldiblə Sabunçu rayonunun bələdiyyəsinə. Orada getdim, mənə dedilər ki, biz sizə heç nə eləyə bilmərik, əlimizdən heç bir şey gəlmir, pulumuz falan yoxumuzdur. Ancaq 20 manat mənə pul təklif elədilər ki, 20 manat verə bilərik, bundan artıq bizim gözümüz satmır, büdcəmizdə pul yoxdur. Xahiş edirəm sizdən, bizə kömək olasınız. Baxın, bu evin şəraitidir, bu şəraitdə yaşayırıq, evin pulları da dağılır. Bir deyək, hamısını göstərim sizə. Baxın, evin pulları da dağılır. Baxın, hamısı qırılır.